TikToker İlqüzə Hacıyeva barəsində çıxarılan həbs hökmü cəmiyyətdə geniş müzakirələrə səbəb olub. Məhkəmə qərarında zərər çəkmiş tərəflə barışığın əldə olunmaması da nəzərə alınan hallardan biri kimi qeyd edilib. Bu isə hökm çıxarıldıqdan sonra tərəflər arasında barışığın mümkün olub-olmaması ilə bağlı suallar yaradıb. Qlobal İnfoza danışan vəkil Ramil Süleymanovun sözlərinə görə məhkəmə hökmü qanunun tələblərinə, işin faktiki hallarına, təqdim edilmiş sübutlara, tərəflərin mövqeyinə və hakimin daxili inancına əsaslanmalıdır. Stat: hazırki mərhələdə çıxarılan hökm hələ yekun məhkəmə aktı hesab olunmur. Yekun qərar kassasiya instansiyası, yəni Ali Məhkəmə tərəfindən qəbul ediləcək qərardan sonra formalaşmış sayılır. Hazırda isə Bakı Şəhər Xəzər rayon məhkəməsinin hökmündən həm təqsirləndirilən şəxsin müdafiəçiləri, həm də hökmdən narazı olduğu təqdirdə zərər çəkmiş şəxs apellyasiya şikayəti verə bilər. Eyni zamanda dövlət ittihamçısı da apellyasiya protesti vermək hüququna malikdir. Vəkil deyib ki, apellyasiya şikayəti və ya protest Bakı Apellyasiya Məhkəməsinə təqdim edildikdən sonra iş üzrə bütün hallar yenidən araşdırılacaq. Birinci instansiya məhkəməsində tərəflər arasında barışıq əldə olunmayıb. Lakin apellyasiya baxışı zamanı tərəflər barışıq əldə edər və bunu təsdiq edən sənədi məhkəməyə təqdim edərlərsə, yaxud zərər çəkmiş şəxs qarşı tərəfə hər hansı iddia və tələbin qalmadığı barədə ərizə verərsə, bu hal məhkəmə tərəfindən cəzanı yüngülləşdirən amil kimi qiymətləndirilə bilər. Nəticədə cəzanın müddətinin azaldılması barədə qərar qəbul edilməsi də mümkündür. Statın sonu. Yazını tam halda Qlobal Info saytından oxuya bilərsiniz. Əziz izləyicilər, xəbərlərdən məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz.